Saatın tamamı ATV Xəbərin 14 buraxılışını izləyirsiniz. Studiyada Lalə Məmmədovadır. Xoş gördük. Buraxılışımızın xülasəsi ilə tanış oluruq. Daha sonra ətraflı. Prezident İlham Əliyev Səudiyyə Ərəbistanı kralına məktub ünvanladı. Ordumuz 30 il uzaq düşdüyü sərhədlərdədir. Azərbaycanla hədə qorxu ilə danışmaq qeyri-mümkündür. Ermənistan ordusu dağılmış vəziyyətdədir. Müharibə dövründə 10 min fərari olan ölkə müharibə aparmaq iqtidarında deyil. Nə fiziki cəhətdən, nə mənəvi cəhətdən. ATV Xəbərin şərhi. Ermənistan, Tovuz, Kəlbəcər və Daşkəsən istiqamətində mövqeylərimizi atəşə tutdu. Türkiyə-Azərbaycan Səhiyyə Biznes Forumunun nümayəndə heyəti Şuşada səfərdədir. Şuşanın yenidən eski barış, huzur və sənət dolu günlərinə dönəbilməsi üçün biz də hər türlü dəstəyi sağlamaya hazırız. Prezident İlham Əliyev iki müqəddəs ocağın xadimi Səudiyyə Ərəbistanının kralı Əlahəzrət Salman bin Əbdüləziz Əl-Səuda məktub ünvanlayıb. Dövlət başçısı Səudiyyə Ərəbistanı krallığının milli bayramı krallıq elan edilməsi günü münasibəti ilə təbriklərini çatdırıb. Prezident İlham Əliyev bildirib ki, Azərbaycan ilə Səudiyyə Ərəbistanını xalqlarımızın ortaq mənəvi dəyərlərindən qaynaqlanan dostluq və qardaşlıq münasibətləri birləşdirir. Daim genişlənən siyasi dialoqumuz, dövlətlərarası əlaqələrimizin yüksək səviyyəsi, əməkdaşlığın hər tərəfli inkişafı böyük töhfə verir. Səudiyyə Ərəbistanının Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına verdiyi daimi dəstəyi və ədalətli mövqeyini xalqımız heç zaman unutmur. Ölkəmizin ərazi bütövlüyünü bərpa etməsi iqtisadi sahədə, xüsusilə də energetika sahəsində əməkdaşlıq imkanlarımızı daha da artırıb deyə dövlət başçısı vurğulayıb. Prezident İlham Əliyev Azərbaycan-Səudiyyə Ərəbistanı dostluq münasibətləri güclü İslam həmrəyliyinə əsaslanan iki tərəfli və çox tərəfli qaydada əməkdaşlığımızın bundan sonra da genişlənəcəyi və möhkəmlənəcəyinə əminliyini bildirib. Azərbaycan ordusu 30 il uzaq düşdüyü sərhədlərdədir. Sentyabrın 12-14-də Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi təxribatların qarşısını alan silahlı qüvvələrimiz bütün strateji əlverişli mövqeylərə, kommunikasiya xətlərinə nəzarət edir. Həmin bölgələrdə yerləşməklə düşmənin bu istiqamətdə yaratmağa çalışdığı bütün təhdidlərin üstündən xətt çəkib. Baş verənlər göstərdi ki, Azərbaycanla hədə qorxu ilə danışmaq qeyri-mümkündür. Laçın şəhərinin azad edilməsi həmişə tarixdə qalacaq və bugün Laçın şəhərində, şəhərin mərkəzində, mərkəzi küçədə Azərbaycan bayrağını qaldırmışam. Bu bayraq əbədi burada dalğalanacaq. İndi biz azad edilən digər şəhər və rayonlarımız kimi Laçına da əbədi qayıtmışıq. Qanunsuz məskunlaşan ermənilərin dağıdıb viran qoyduğu Laçının bərpa və yenidən qurulması üçün geniş miqyaslı işlərə start verilib. Zabux kəndi, Sus kəndi ilk növbədə yenidən qurulacaq. Və əminəm ki, buna biz tez bir zamanda nail olacağıq. Çünki bugünə qədər vətən müxaribəsindən sonra keçən dövr ərzində gördüyümüz işlər geniş miqyaslı quruculuq və bərpa işləri göstərir ki, biz öz hesabımıza, öz diyarımızı, vətənimizi bərpa edirik və edəcəyik. Sentyabrın 12-14-də Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi təxribatların qarşısının yüksək peşəkarlıqla alınması, düşmənin hərbi əməliyyatının darmadağın edilməsi göstərdi ki, Yerevanın siyasi hərbi rejiminin sülh müqaviləsini imzalamaqdan, təklif edilən prinsipləri qəbul etməkdən başqa çıxış yolu qalmayıb. Biz hesab edirdik ki, nəhayət bu onlara dərs olacaq. Çünki tamamilə Ermənistan ordusu dağılmış vəziyyətdədir. Müharibə dövründə 10 min fərari olan ölkə müharibə aparmaq iqtidarında deyil. Nə fiziki cəhətdən,
nə mənəvi cəhətdən. Azərbaycanı tutduğu haq, ədalət yolundan heç kim döndərə bilməz. Azərbaycan əskəri sahib olduğumuz torpaqlarımızı qoruyur. İndi biz Murov dağından Araz çayınadək Azərbaycan-Ermənistan sərhədində əlverişli mövqelərdəyik. Sərhəd boyunca əldə etdiyimiz mövqelər ermənilərin istənilən təxribatını qabaqcadan görməyə və qarşısını almağa imkan verir. Murov dağından Laçın şəhərinədək təkcə bir istiqamətdə ümumi uzunluğu 17,5 kilometr olan 12 tunel tikilir. Gün gələcək və o gün uzaqda deyil. 2 ilə, maksimum 2 il yarıma o rahatlıqla Göygöl'dən Murov dağının altı ilə burada gəlib insanlar quracaqlar, yaşayacaqlar. Südabə Cahangirli, Kazım Quliyev, ASTV Xəbər. Azərbaycan Ermənistanın cinayətlərinə hüquqi qiymət verilməsi üçün bütün beynəlxalq mexanizmlərdən istifadəni təmin edəcək. Xarici İşlər Nazirliyinin açıqlamasında belə deyilir. Bildirilir ki, ötən ilin sentyabrında Azərbaycan Ermənistana qarşı BMT-nin Beynəlxalq Ədalət Məhkəməsinə irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında beynəlxalq konvensiya üzrə dövlətlərarası iddialar qaldırıb. Məhkəmə Azərbaycanın verdiyi vəsatətlər əsasında Ermənistana qarşı müvəqqəti tədbirlərə dair yekdillikli qərarlar qəbul edib. Buna baxmayaraq Ermənistan öhdəliklərini kobud şəkildə pozmağa davam edir. Laçın şəhəri, rayonun Zabux və Sus kəndləri Azərbaycanın tam nəzarətinə keçməzdən əvvəl işğal dönəmində orada qanunsuz məskunlaşmış erməni əsilli şəxslər azərbaycanlılara qarşı etnik nifrətlərini, azərbaycanlılara məxsus olan evlərin yandırılması, meşələrin məhv edilməsi ilə nümayişkaranə şəkildə göstərib. Bundan əlavə Laçın rayonunda aparılan mina təmizləmə fəaliyyəti zamanı 2021-ci ildə Ermənistanda istehsal olunmuş 1400-ə qədər mina aşkarlanıb. Ermənistan tərəfindən beynəlxalq məhkəmənin qərarlarının kobud şəkildə pozulduğunu sübut edən həmin dəlillər bugün rəsmi olaraq beynəlxalq məhkəməyə təqdim edilib. Dövlət sərhədi istiqamətində mövqelərimiz atəşə tutulub. Sentyabrın 22-si saat 23:45-dən sentyabrın 23-ü saat 08:30-a dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı, Basarkeçər rayonunun Yuxarı Şorca, Günəşli və Zərkənd yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Köxanəbi, Kəlbəcər rayonunun Keçdək və Barmaqbinə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri azad olunmuş ərazilərimizin minalardan təmizlənməsi istiqamətində fəaliyyətlərini davam etdirir. Erməni hərbi birləşmələri tərəfindən Xocalı rayonu istiqamətində basdırılmış, Ermənistanda istehsal edilmiş piyada əleyhinə PMN-E minalarından ibarət 5 ədəd tələ mina aşkarlanaraq zərərsizləşdirilib, məlumatı Müdafiə Nazirliyi yayıb. Türkiyə-Azərbaycan Səhiyyə Biznes Forumu və sərgisində təmsil olunan Türkiyə nümayəndə heyəti Şuşaya səfər edib. Türkiyənin Səhiyyə Naziri Fahrettin Kocanın rəhbərliyi etdiyi nümayəndə heyəti Şuşanın tarixi yerlərini ziyarət edib, bərpa quruculuq işləri ilə tanış olublar. Kasım 8'da şanlı Azərbaycan ordusu tərəfindən azad edilən Şuşanın yenidən eski barış, huzur ve sanat dolu günlerine dönebilmesi için biz de her türlü desteği sağlamaya hazırız. Bu vesileyle Şuşa'nın azat edilmesinde emeği geçen herkesi yürekten tebrik ediyorum. Muharebede şehit olanlara Allah'tan rahmet, yakınlarına, Azerbaycan Türk'ü kardeşlerimize ve tüm Türk dünyasına başsağlığı diliyorum. 2 il əvvəl ölkəmiz şanlı qələbə qazandı. İşğal altındakı torpaqlarımız azad edildi. Əskər və zabitlərin qəhrəmanlığı, şəhid və qazilərin şücaəti sayəsində tarixi zəfər qazandıq. Şəhid ailələri ilə keçirilən görüşdə Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov belə deyib, bildirib ki, torpaqlarımız uğrunda canından keçən qəhrəmanlarımız daim qürurla xatırlanır. Onların ailə üzvlərinə xüsusi həssaslıqla yanaşılır. Görüşdə şəhid ailəsi üzvlərinin sual və təklifləri dinlənilib, eləcə də şəhid anının əbədiləşdirilməsi ilə bağlı müraciətləri qeydə alınıb. Bilalı itirməklə minlərlə oğul qız qazandım. Bu, mən alqışlayıram. Alqışlayıram ona görə ki,
şəhidlərimizi yaşadırıq, yaşadırlar daha doğrusu bizim gələcək nəsil. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin, qazilərimizə isə can sağlığı versin. Ölkədə mövsümü fəaliyyət göstərən sahibkarlıq subyektləri ilə bağlı güzəşli vergilərin tətbiqi məsələsinə baxılır. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin rəis müavini Samirə Musayeva bu barədə məlumat verib. İclasda həmçinin bildirilib ki, dövlət rüsumu haqqında qanunda dəyişiklik edilir və bu zaman baytarlıq şəhadətnaməsinin alınması üçün nəzərdə tutulan 5 manat vergi rüsumu ləğv ediləcək. Büdcə qaydası da dəyişdirilir və bununla bağlı bir neçə qanuna dəyişiklik olunur. O da bildirilib ki, gələn ildən ƏDV üzrə istehlakçılara geri qaytarmaların artırılması nəzərdə tutulur. Məqsəd nağdsız ödənişləri stimullaşdırmaqdır. Dövlət Vergi Xidmətinin rəhbəri ilə təşəkkür edirəm ki, bizim sorğumuza, müraciətimizə. İsveçrə, Azərbaycan iqtisadi ticarət əlaqələri inkişaf etdirilir. Kiçik və orta biznesin inkişafı agentliyinin və ölkəmizin İsveçrə Konfederasiyasındakı səfirliyinin dəstəyi ilə Cenevrədə bununla bağlı silsilə tədbirlər keçirilib. İki ölkə arasında ticarət əlaqələrinin inkişaf perspektivləri kiçik və orta biznes nümayəndələrinin qarşılıqlı investisiya imkanları müzakirə edilib. Cenevrədə İsveçrə-Azərbaycan Ticarət və Sənaye Palatasının təsis konferansı keçirildi. Konferansda hər iki ölkədən palataya üzv şirkətlərin, eləcə də dövlət qurumlarının nümayəndələri iştirak edirdilər. Tədbir çərçivəsində Azərbaycandakı investisiya imkanları, kiçik və orta biznesə göstərilən dəstək haqqında təqdimatlar nümayiş etdirildi. Əsas vəzifə ondan ibarətdir ki, bu prosesə daha çox şirkətləri də cəlb etmək, özdə orta və kiçik müəssisələri. Məhz ona görə əsas bu palatanın əsas Azərbaycan tərəfindən tərəfdaşı kimi KOBİ seçildi. Ona görə ki, nə qədər çox bu, belə bir şirkətlər olsa, belə bir şirkətlər arasında əməkdaşlıq olsa, o qədər əməkdaşlıq daha innovativ olacaq, daha ciddi böyük sahələri əhatə edəcək. 30 ilə yaxın davam etmiş münaqişəyə son qoyulması və torpaqlarımızın işğaldan azad edilməsi ilə Azərbaycanda yatırım və ticarət imkanları daha da genişlənib. Artıq bir neçə İsveçrə şirkəti azad edilmiş ərazilərdə fəaliyyət göstərir. Ticarət və Sənaye Palatasının əsas məqsədlərindən biri də Qarabağ və ətraf ərazilərə investisiya qoyan İsveçrə şirkətlərinin sayını artırmaq olacaq. Əsasən kənd təsərrüfatı, sənaye və əczaçılıq sahələrinə biz İsveçrə şirkətlərindən həm mütəxəssisləri, həmçinin sahibkarları, həmçinin yatırımçıları, yəni investorları dəvət elədik ki, bu sahədə onlar həm təcrübəlidirlər, həm dünyada tanınmış şirkətləri var və inanırıq ki, Azərbaycanda hansısa bu işlərdə onların marağı olacaq və biz də KOBİ olaraq bu işləri təşviq etməyə və onlara kömək etməyə hazırıq. Təsis konferansında İsveçrə-Azərbaycan Ticarət və Sənaye Palatasının strukturu təsdiqləndi və qurumun web səhifəsi təqdim olundu. İsveçrəli və azərbaycanlı sahibkarlar bu portalda qeydiyyatdan keçərək birbaşa əlaqələr qurmaq imkanı əldə edəcəklər. La Chambre de Commerce Suisse-Azerbaycan. Palatanın məqsədləri konkretdir. Biz Azərbaycan və İsveçrədən olan şirkətləri bir araya gətirmək niyyətindəyik. KOBİ-dan kiçik və orta bizneslərin məlumatlarını almışıq. İnanıram ki, bu şirkətlər İsveçrə ilə əməkdaşlığa böyük maraq göstərir. İki ölkənin iqtisadi imkanları genişlənməkdədir. Biz bu imkanlardan yararlanmaq niyyətindəyik. Cenevrədə Azərbaycan 2022 Avropa və Asiya üçün enerji mənbəyi və logistika mərkəzi mövzusunda dəyirmi masada oldu. Bu tədbirdə isə KOBİ, Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Agentliyi Aspromo və İsveçrənin M&M şirkəti tərəfindən Azərbaycanın investisiya imkanlarına, ölkəmizdə kiçik və orta biznesə göstərilən dəstək və xidmətlərə, Azərbaycanın logistika imkanlarına və enerji potensialına dair təqdimatlar nümayiş etdirildi. Daha sonra İsveçrə Şərqi Avropa Mərkəzi Asiya Cənubi Qafqaz Birgə Ticarət Palatası, KOBİ və İsveçrə Alternativ Maliyyələşdirmə Təşkilatı arasında əməkdaşlığa dair anlaşma memorandumu imzalandı. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Cenevrə, İsveçrə. ƏTV xəbərə baxırsınız. Ukraynada müharibənin 212-ci günüdür. Dnipropetrovsk və Zaporojye atəşə tutulub. Dağıntı və tələfatın olduğu bildirilir. Bu arada Rusiyanın nəzarəti altında olan 4 regionda referendum başlayıb.
Səhər saatlarında Dnepropetrovsk vilayətinin Nikopol və Marqanez şəhərləri atəşə tutulub. 20-yə yaxın evə ziyan dəyib. Vilayət hərbi administrasiyasının rəhbəri Valentin Reznikenkonun verdiyi məlumata görə Marqanezdə 2 nəfər həlak olub, 9 sakin yaralanıb. Şəhərin atəşə tutulması həmçinin elektrik təchizatının kəsilməsinə səbəb olub. Zaporojyədə raket hücumuna məruz qalıb. Vilayət hərbi administrasiyasının rəhbəri Aleksandr Staruh mülki infrastruktur obyektlərinin dağıldığını, ev və avtomobillərə ziyan dəydiyini bildirib. Bu arada Zaporojye və Xerson vilayətlərinin Rusiyanın nəzarətində olan hissələrində, eləcə də tanınmamış Donetsk Xalq Respublikası və Luganz Xalq Respublikasında referendumlar başlayıb. Sözgedən regionların Rusiyanın tərkibinə daxil olması ilə bağlı referendum sentyabrın 27-sinə də davam edəcək. В Киеве и пришли в деоккупацию. Потом Украина сила тедарчу мәсьәләсе актуаль буларак калыр. Украина президенты Володимир Зеленский өлкәсенә сила тедарчундә Алманияны дигәр дәүләтләргә нүмин алмага чагырып, Bild порталына мөсәйбәсендә дәүләт башчысы Алманияның Украинага Леопард танклары göndermәктән имтина итмәсен шәрһ итеп. У Немечине сегодня е крута. Зеленский вургылып ки, танклар тәк башына мөхәрбәгә сон қоймаячак. Əgər Almanya Ukraynalıların həyatını xilas etmək istəyirsə, Ukraynaya zirehli texnika göndərməlidir. Bizim üçün zirehli texnika Ukraynalıların həyatda qalma məsələsidir deyə Zelenski kansler Olaf Scholz'a müraciət edərək, ölkəsinə zirehli texnika göndərməsini bir daha xahiş edib. Onun sözlərinə görə, İris-T hava hücumundan müdafiə sistemləri də tək başına qalib gəlməyə kömək edə bilməz. Əgər biz qələbədən danışırıqsa, bizim təkcə buna deyil, daha qırıcı silahlara ehtiyacımız var deyə Zelenski bildirib. Fərdə Abbasova, İlkin Cəlilzadə, ATV xəbər. Füzuli rayonunun vətən müharibəsində azad olunan ərazilərində tikinti bərpa işləri ilə yanaşı kənd təsərrüfatı da inkişaf etdirilir. Bu ərazilərdə qalan üzüm bağlarının bir hissəsini bərpa etmək mümkün olub. Artıq məhsulun yığımına da başlanılıb. Əməkdaşımız Elnur Tofiq hazırda Yuxarı Veysəlli kəndindəki üzüm bağındadır. Elnur, hər vaxtınız xeyir. Elnur, 30 il həsrətində qaldığımız torpaqlarda bar görmək, məhsul yığımında şəxsən iştirak etmək necə bir hissdir? Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı azad Qarabağımızdan, daha doğrusu inkişaf edən Qarabağımızdan salamlayırıq və bugün hər bir Azərbaycan vətəndaşını qürurlandıra biləcək bir səhnənin, bir mənzərənin şahidliyini yaşayırıq. Belə ki, Füzuli rayonunun işğaldan azad olunmuş Yuxarı Veysəlli kəndində artıq məhsul yığımına start verilib, yəni üzüm yığılır. Bağlarda işçiləri görürsünüz, operatorumuz sizə təqdim eləsin həmin kadrları. Bu ərazilərdə artıq ikinci ildir ki, məhsul yığımı həyata keçirilir və məlumat üçün bildirim ki, məhsul tək burada yox, həm də Xocavənd rayonu ərazisində olan bağlarda aparılır. Amma problem odur ki, məhz bu torpaqlar 30 illik işğal dönəmində ermənilər tərəfindən necə viran olunubsa, bu bağlar da həmin, necə deyirlər, viranlığın şahidi olublar. Bağların çox hissəsi tamamilə dağıdılıbdır. Qalan hissələri isə talanıbdır. Beton dirəkləri daşınıb, aparılıb, qarət edilib. Dəmir məftilləri aparılıb, dəmir naqilləri daşınıb, aparılıbdır. Və yerdə qalan bağlar isə primitiv şəkildə istismar olunubdur. Tamamilə baxımsız vəziyyətdə olub. Amma yəni torpaqlarımız işğaldan azad olunduqdan sonra bu bağların bir qismində bərpa işləri həyata keçirilib, bağlara qulluq həyata keçirilib. Çünki bağların hamısında bərpa işləri və qulluq işləri aparmaq mümkün deyil. Çünki həmin bağların çoxu minalı ərazilərə düşür və həmin bağlara hələ ki, necə deyərlər, yaxınlaşmaq, orada iş aparmaq mümkün deyil. Amma bugün bəzi bağlar var ki, onlardan da biri elə Yuxarı Veysəlli kəndində yerləşən bu üzüm bağıdır ki, burada iş aparılır. Məhsuldarlıqla bağlı onu demək mümkündür ki, məhsuldarlıq necə deyərlər, qənaət bəxşdir. Yəni, bağdan gözlənilən, bağın bugünkü vəziyyətinə görə məhsuldarlıq qənaət bəxşdir. İnsanlar burada çalışırlar, artıq bura həyat geri dönür. Necə deyərlər, artıq ikinci ildir ki, qulluq etdikləri bağdan məhsul toplayırlar. Biz də elə Azərbaycan televiziyası olaraq məhz işğaldan azad olunmuş ərazilərdə ilk üzüm yığımını ötən il sizə təqdim etmişdik və bu eksklüziv kadrlarda sizə göstəririk ki, hər bir Azərbaycan
vətəndaşını bayaq qeyd etdiyimiz kimi qürurlandıran bir mənzərədir və biz də burada olarkən bir reportaj da hazırladıq. Yəqin ki, qarşıdakı xəbər saatlarının birində həmin reportajı sizə təqdim edə biləcəyik. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirik Elnur, minnətdarı. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda Füzulidən əməkdaşımız Elnur Tofiq idi. Hörmətli tamaşaçılar, siz isə efirimizin davamında 14:30-da gerçəklər verilişini izləyəcəksiniz. Mən isə sizinlə sağollaşıram, 16:00-da görüşərik.